İyulun 25-də saat 19 radələrində Xırdalanda 29 yaşlı Hüseyin Ağa Yaqubov və 45 yaşlı Məmməd Məmmədovun aldıqları bıçaq xəsarətlərindən ölmələri, bir neçə şəxsin isə ağır dərəcəli müxtəlif bədən xəsarəti ilə xəstəxanaya yerləşdirilmələri barədə hüquq mühafizə orqanlarına məlumat daxil olub. İstintaqa müəyyən edilib ki, Xırdalan şəhəri İslam Səfərli küçəsində bir qrup şəxs, bir tərəfdən Məmməd Məmmədov və Xəlil Məmmədov, digər tərəfdən isə Tural Quliyev, Yaşar Mövsümov, İlqar Həsənəliyev, Rəhman Mirzəyev və Hüseyin Ağa Yaqubov aralarında yaranan münaqişə zəminində ictimai qaydanı kobud sürətlə pozaraq cəmiyyətə açıqca hörmətsizlik ifadə ediblər. Münaqişə zamanı iki nəfər aldığı xəsarətdən dünyasını dəyişib, digərləri isə xəstəxanaya yerləşdirilib. Hadisənin iştirakçılarından ikisi Yaşar Mövsümov və Rəhman Mirzəyev cinayət məcəlləsinin müvafiq maddələrindən şübhəli şəxs qismində həbs edilib. Hazırda cinayət işi üzrə təqsirli şəxslərin dairəsinin müəyyən edilərək məsuliyyətə cəlb olunmaları istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.